Və xüsusi istedadlı uşaqlar məktəbə qəbul oluna bilər. 6 yaşı tamam olmayan uşaqlar imtahan verirlər. Artıq 4000 uşaq belə deyək qeydiyyata düşüb. Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabeliyində olan məktəblərdə 6 yaşı cari ilin sentyabrın 16-sından dekabrın 31-nə dək tamam olan uşaqların birinci sinifə qəbulu məqsədi ilə müsabiqəyə elektron qeydiyyat başlanıb və bu proses iyul ayının 15-nə dək davam edəcək. Uşaqların sayı bugünə təxminən 4000 nəfər təşkil edir, amma bu sayın artacağı ehtimal olunur. Valideynlər məktəbə qəbul nöqtə.edu.az saytında qeydiyyatdan keçməklə uşaq haqqında məlumatları dolduraraq müsabiqəyə buraxılış vərəqini çap edə bilərlər. Buraxılış vərəqində uşağın müsabiqəyə dəvət olunduğu tarix və vaxt göstəriləcək. Məntiqi təfəkkürün inkişafı, sadə hesablama bacarıqları, dünya görüşü və şifahi nitqinin inkişafı. Hər bir meyar 5 balla qiymətləndirilir və beləliklə uşağın müsahibədə toplaya biləcəyi maksimum bal 20 təşkil edilir. Keçid balı 15 müəyyən edilmişdir. Valideynlər müsabiqənin nəticələrinə dair SMS aldıqdan sonra məktəbə qəbul üçün müvafiq sənədləri təqdim etməklə seçdikləri məktəbə müraciət edə biləcəklər. Famil Fərhadoğlu, Royal Muğanlı, Space.